Birleşmiş Ştatlar Kongresinin Nümayəndələr Palatası aprel ayına qədər Ukraynaya hərbi yardım göstərilməsi ilə bağlı yeni qanun layihəsi təqdim edə bilər. Bu barədə CNN telekanalı məlumat yayıb. Məlumata görə, Nümayəndələr Palatasının spikeri Mike Johnson həm Birleşmiş Ştatların xarici müttəfiqlərinə yardım, həm də ölkə sərhədini qeyri-qanuni miqrant axınından qorumaq üçün tədbirləri özündə əks etdirən yeni qanun layihəsini irəli sürən Kongresin aşağı palatasının həmkarları ilə təkbətək görüşüb. CNN-in qeyd etdiyi kimi 66 milyard dollarlıq yardım yalnız hərbi məqsədlər üçün nəzərdə tutulub. Qanun layihəsi üzərində işlərə Birləşmiş Ştatların Kongresinin aşağı palatasının Xarici Əlaqələr Komitəsinin sədri respublikaçı Michael McCall rəhbərliyi edir. O, martın və ya aprelin sonuna qədər Nümayəndələr Palatasında konsensusun əldə olunacağına ümid edir.